Değerli həmvətənlər, əziz Azərbaycan xalqı, hörmətli Diktator TV izləyiciləri, biz vaxtında deyəndə ki, İlham Əliyev vaxt gələcək bu ölkədə PKK bayrağını açdıracaq, kürtləri gətirib yerli kürtləri dolduracaq Azərbaycana, bizə inanmırdınız. Buyurun, gözünün aydın ay millət, İlham Əliyev bir, belə deyim, razılıq əldə edibdir. Razılıq nədən ibarətdir? 2 milyon İran, İraq və Suriyadan olan kürtləri Azərbaycana gətirmək barədə razılıq əldə edib. Bəli. Deməli, razılığa əsasən həmin bu Suriya, İraq və İrandan olan bu kürtlər Bakı, Sumqayıt və Gəncə şəhərlərində yerləşdirəcəkdir. Bəli. Türkiyədə bu gün 10 milyona yaxın Suriyalı var. Azərbaycana da artıq 2 deməli Suriyadan İraq və İrandan olan kürtləri gətirib dolduracaqlar. Bu gün Azərbaycanda dəyərli vətənlər Naxçıvanda artıq türk kökənli Azərbaycanlı qalmayıb. Yəni, Azərbaycan türkü deyilən bir şey qalmayıb. Hamısı səpələnib Türkiyə və ya digər ölkələrə. Və bugün Naxçıvanda vəziyyət o yerə çatıb ki, orada əhalinin əksəriyyətinin çox hissəsi hamısı yezli kürtlərdir. Bəli, niyə görə yezli kürtlərdir? Çünki Azərbaycan hakimiyyətinin başında duran yezli kürtlərdir. Bugün Naxçıvan Dövlət Universitetində kürt dərsliyi deyilir, kürt dilində dərslər deyilir. Görürsünüzmü? Bunlar hamısı nəyin belə deyim, başlanğıcı idi? Hamısı bax bu gün. Biz vaxtında dedik ki, vaxt gələcək Bakının ortasında Azərbaycan bayrağının yerinə Kürdistan bayrağı və ya PKK bayrağı, YPG bayrağı asılacaq. Bizə inanmırdınız. İndi siz hələ yatın Azərbaycan, oturun gözün. İlham Əliyev bu ölkənin adını dəyişib Yezli Kürdistan qoymasa, onu da gələrsiz, mənim üzümə tüpürəsiz. Sən hələ yat Azərbaycan, nəyə gözləyirsən? Nəyə axı, nəyə? Onsuz da xalq, millət azını ölür. Hələ bir 2 milyonda yezli kürt gətirir İraqdan, Suriyadan. Nəyə fikirəsən Azərbaycan? Oturub ölkənin dağılıb məhv olmasını gözləyirsən? Yoxsa bu qədər mi çətindir İlham Əliyevi vızqır deləmək? Ölkədə Azərbaycanlı deyilən bir şey qalmayıb. Artıq Naxçıvanda yenə deyirəm. Əhalinin əksər hissəsi hamısı yezli kürtlərdir. Və onun da dostlar deyim ki, bu kürtlərin hamısı birbaşa Türkiyəyə qarşı terror əməliyyatlarında iştirak edən yezli kürtlərdir. Hamısı gətirilir, Azərbaycanda, Naxçıvanda yetişilir Türkiyəyə qarşı. Mən vaxtı ilə deyirdim, Azərbaycan hakimiyyəti Sokar və Bəylər Əyibov PKK-ya hər il milyonlarca dollar silah yardımı göndərir, pul göndərir. Azərsunun bütün yemək, qida məhsulları hamısı PKK dağlarında aşkar olunur. Bizim istiqlal silahı PKK dağlarında aşkar olunur. Deyirdiniz, yox. İndi sən hələ yat Azərbaycan. Otur nəyəsə gözlə. Yaxşı olacaq.